Damlaya yox demişəm. Çəkiliş bir gün əvvəldən deyilməlidir. Sıradan bir iş görmürük və sıradan adam deyilik ki, sırazı qaçaq. Mənim də işlərim var. Onlara görə addım atıram. Vaxt olmadığı üçün getmədim. Axşam az xəbər verir ki, bu sözləri stilist Elnur Həsənov ATV Magazin onlarla proqramında deyib. O müğənni Damla ilə çalışmaqdan imtina etdiyini söyləyib. Elnur daha sonra Damlanın imicini dəyişməyi çox istədiyini bildirib. Kliplərinə baxıram. Görürəm ki, əmək sərf edir. Türklərlə işləyir. Adam işləmək istəyir. İstərdim onun saçlarının görünüşünü dəyişim.